Məni izləyən hər kəsə salamlar. Bugünləri mən əncirin hansı üsulla qurduramsa, onu sizinlə paylaşacağam. Demək, burada mən həm qabığı soyulmuş əncirdir, həm də qabıqlı əncirini sizə göstərəcəm. Yəni, onların fərqini göstərəcəm sizə. Demək, əncirlərimizin qabığını soyuruq, nazik baş hissəsindən tutanda çox rahat şəkildə soyulur və bir qaba yığırıq qabıqlarını. İndi mövsümüdür, yəni Bakıya yağış yağdıqdan sonra əncirlər yararsız hala gələcək, ona görə bu bir həftə ərzində qurutduz, qurutmadısa artıq ötmüş olacaq, qurutmağın vaxtı ötmüş olacaq. Baxın, bu şəkildə qabıqlarını soyuruq əncirin, yəni çox rahat şəkildə soyulur, birdən əziyyətli gələrsə, düzdür, biraz vaxtınızı alacaq, amma rahat şəkildə soyulacaq. Mən baxın, bu şəkildə əncirlərin yarısını soyulub. Baxın, bu soyulmuş əncirdir qabığı. Bu isə soyulmamış əncirdir. Fərqi nədədir? Fərqi soyulmamış əncir daha sərt olur quruduqda. Qabıqları soyduqdan sonra qazana su əlavə edirik. 1 litr su əlavə edirik. Yəni, bu əncirin miqdarından asılıdır. Qabıqları, soyduğumuz qabıqları həmin o soyuq suyun üzərinə əlavə edirik və qoyuruq suyumuzu qaynamağa. Suyumuz qaynadıqdan sonra, artıq görürsünüz, suyumuz qaynadı. Suyumuz qaynadıqdan sonra, bilirsiniz, qabığını suda qaynatmasaz da olar, sadəcə bütün yəni xeyir vitamin qabığında olduğuna görə qoy həmin o qabıqların vitamini suya keçsin. Çünki əncirləri həmin suya salacağıq. Və belə aş düzən vasitəsi ilə süzürük həmin o qabıqlarımızı, yəni o suyu başqa bir qazana süzürük. Qabıqları da yaxşı-yaxşı sıxırıq ki, bütün tərkibindəki su həmin qazana tökülsün. Və bu şəkildə, baxın, bu şəkildə çox rahat, yəni inanın ki, çox rahat bir işdir bu. Çətin gələ bilər, ancaq çox rahat başa gəlir. Bütün suyunu qazana əlavə etdikdən sonra əncirlərimizi həmin o qabıqların suyunun içinə əlavə edirik. Mən yarı etdim ki, çıxartmaq olsun və bir buğum qaynadıqdan sonra əncirlərimiz, həmin suda bir buğum əncirlərimizi aş düzən vasitəsilə yenə də götürürük və başqa bir aş düzənin üzərinə əlavə edirik ki, suyu tam süzülsün. Burada qabıqlı da, qabıqsız əncir də var. Süzdükdən sonra mən tuxufkanın, deməli, setkasının üzərinə düzürəm həmişə və çox gözəl şəkildə də quruyur. İstəsəniz, padnusa bir kağız sərib üzərindən yığa bilərsiniz. Aralı şəkildə yığıb düzə bilərsiniz. Və qoyuruq günün altında, bir həftə ərzində quruyur əncirlər və günün altında qoyuruq qurumağa. Budur, mən artıq dünəndən qoymuşdum, yəni bir gün keçibdir gecənin səhərə. Baxın, artıq əncirlər qurumağa doğru gedir. Mən indi sizə qabıqlı əncirlə, baxın, bu qabıqlı əncirdir, daha sərtdir, mən onu sizə qeyd etmişdim. Daha sərt olur qabıqlı əncir. İndi mən qabıqsız əncir də göstərəcəm. Bu isə qabıqsız əncirdir, çox kövrəkdir, çox incədir. Yəni, bunu sabah şirniyyatlarda da istifadə edə bilərsiniz. İnşallah mən tam qurumağını sizə göstərmirəm indi. Çünki mən bir həftə gözləsək, əncirin vaxtı gedəcək. İstəyirəm hər kəs hazırlasın. İnşallah ki, sizə də yararlı bir video olar. Məsləhət görərdim, hər kəs hazırlasın. Çünki hər kəsə lazım olacaq bir quru meyvədir bu. Allah hər kəsin ruhusunu bol eləsin və hər kəs istədiyi bir neyməti hazırlaya bilsin. Sağ olun.